Əziz tamaşaçılar, biz elə əlillərlə bağlı olan mövzunu davam etdiririk. Əməkdaşımız Məryəm Hüseyn onların ən çox üzləşdiyi problemləri bir araya gətirib. İzləyək görək cəmiyyətimizin bu sosial həssas təbəqəsi hansı çətinliklərlə üzlədir? Əlilləri illərə möhtac qoyan səbəblər nədir və çıxış yolları varmı? Yeni gələndə qəribə baxırdılar mənə. Sən necə işləyəcəksən, necə eləyəcəksən, bəlkə çıxarsan, deyirəm, niyə siz bacarasınız, mən bacarmıyam. Xəyalə Hüseynli bunu bacarıb. İndi o, 3 saylı asan xidmət mərkəzində 108 çağrı mərkəzinin operatorudur. Amma iş yerinə yaxın ərazidə yaşasa da, işə gəlib getmək onun üçün bəzən böyük problemə çevrilir. Çünki... Yollar o qədər bərbad vəziyyətdədir ki, mən gündəlik hər səhər qaçıqaçla taksinə ifadə edib gəlirəm. Gəlirəm, qaydanda da işdən çıxanda taksinə yenidə və qaydıram. Yollar düz olsa, panuslar düz olsa, pləkanlarda sırfəli arabası üçün qorucu aminlər olsa, məncə yaxşı olar. Xəyalə bu problemi hər gün yaşayan 100 minlərlə əlilliyi olan şəxsdən sadəcə biridir. Ölkəmizdə rəsmi qeydiyyatda olan 600 min əlilin sosiallaşmasında əsas maniyə yol infrastrukturunun onlara uyğun qurulmamasıdır. Buna görə də əlilliyi olan şəxslərdən çoxu evlərini tərk etmək istəmir, özlərinə qapanırlar. Anam kömək eləməsə, heç nə eləyəmirəm də mə? Özümə heç nə eləyəmirəm. 21 yaşlı Oruç indi yalnız anasının köməkliyi ilə. Daha dəqiq desək, onun belində evini tərk edə bilir. Xəstəxanaya aparım, elə vaxt o ayda 2 dəfə, 3 dəfə həmişə də taksi tuturam. Onu da ki, pastayanı yenə həmsinin belimdə aparıb mindirəm, yenə düşürənə həmsinin. Əlillərin belə problemi təkcə bölgələrdə yaşanmır. Elə paytaxtın mərkəzində də onların hərəkət imkanları çox məhduddur. Hazırda biz qış parkı ərazisində yerləşən yeraltı keçiddən istifadə edəcəyik. Hansı ki, burada bu arabaların hərəkəti üçün lift quraşdırılıb. Lakin liftin düyməsi burada deyil, aşağıda olduğundan biz heç kəsin yardımı olmadan bu lifti işlədə bilmirik. Olduqca sevinmişdi, amma bu uzun sürmədi. Böyük maliyyə hesabına quraşdırılan lift işləmir. Bəs bu cihazlar bura görüntü üçün qoyulub. Evindən bir yolla çıxıb, piyada keçidindən də keçməyə nail olan əlilin qarşısına növbəti maniyə çıxır. İctimai nəqliyyatdan istifadə. Əlilliyi olan şəxsin avtobuslara minməsi çətindir. Sürücülər də xəttə çıxmamışdan öncə onlar təlimatlandırılır ki, əgər avtobus dayanacağı məntiqəsində fiziki imkanları məhdud əl arabasında olan sərnişin varsa, bu zaman sürücü düşən arxasından düşüb, həmin o pandus mexanizmini açmalıdır və əl arabasında olan sərnişinin avtobusa rahat şəkildə daxil olmasına şərait yaratmalıdır. Bəs şərait yaradıblarmı? Avtobus sürücüləri çox vaxt əlilliyi olan şəxsin minməsi üçün nəzərdə tutulan pandusları gecikdiklərini əsas gətirərək açmırlar. Avtobusa minə bilməyən əlil metroya üst tutacaq. Bəs orada necə? Bunun üçün imkanlar yaradılıbmı? Əlilliyi olan şəxs metrodan istifadə etmək istəyirsə, minimum 1 saat öncədən əlaqə saxlayıb metro işçilərinə xəbər verməlidir. Başlanğıc və son stansiyaları da mütləq qeyd etməlidir. İndi isə biz prosesi necə baş tutduğunu göstərəcəyik. Şəxs getmək istədiyi ünvana rahatlıqla çatır. Hal-hazırda ay ərzində 20-25 sifariş daxil olur. Konkret olaraq oktyabr ayının 12 gününü götürsək statistikasını 19 sifariş daxil olub. Ümumən 2020-ci il ərzində əgər 100-dən artıq sifariş yerinə yetirilmişdirsə, 2021-ci ilin mayın 31-dən bu yana artıq bu rəqəmlər üstələnib. Əlillərin problemi təkcə nəqliyyatla bitmir. Onların məşğulluq sahəsində də ciddi çatışmazlıqlar var. İş yerləri əlillər üçün ayrılmış kvotaya əməl etmir. Özəl işə götürənlər isə onları işə götürmək istəmirlər. 100 nəfərdən yuxarı olan müəssisələrdə 2,5% ən azı əlilliyi olan şəxs. Amma tətbiq olunmur. Bir də qalan əsasən özəl müəssisələr qalır. Onlarda da çoxunda ikili mühasibatlıq, qara mühasibatlıq və s. Bəs çıxış yolu nədir? Əlilliyi olan şəxs öz məşğulluğu necə təmin etməlidir? Özünüzü
evdə qapalı şəraitdə saxlasanız, təbii ki, onlar nəyəsə ehtiyacınız varmış kimi görəcəksiniz. Amma siz öz işinizlə, öz biznesinizlə məşğul olsanız, onlar da adi, normal işinizlə baxacaqlar. Cavid Qədirovun əlilliyi olsa da, özünü aktiv iş həyatından təcrid etməyib. Əksinə, öz ideyasını gerçəkləşdirib və indi layihəsini uğurla icra edir. Şəxsi əl işləri brendim var, Antris brendi. Fevral ayından Akromtris brendini yaratmışam, əvvəllər şəxs olaraq fəaliyyət göstərirdim. Həm də sahibkaram, bir neçə yerlə əməkdaşlığımız var. Dövlət də bu işdə əlillərə dəstək verir. Dövlət Məşğulluq Xidməti 2021-ci ilin 9 ay ərzində 2646 nəfər əlilliyi olan şəxsi işlə təmin edib. Həmçinin 1242 vətəndaş isə özünü məşğulluq proqramına cəlb edilib. Bundan başqa əlilliyi olan şəxslər beynəlxalq özünü məşğulluq layihəsinə də cəlb olunacaqlar. Layihə çərçivəsində 500 nəfər əlilliyi olan şəxsin öz kiçik biznesini yaratmasına dəstək göstəriləcək. Hazırda bu layihənin icrası davam edir. Layihə çərçivəsində artıq bir qrup vətəndaşa lazım olan mal və materiallar, avadanlıqlar təqdim olunub, digər şəxslərin də növbəli şəkildə avadanlıqlara təmin olunması prosesi həyata keçirilir. Digər bir önəmli məqam cəmiyyətin əlillərə olan yanaşmasıdır. Fiziki və əqli imkanları məhdud şəxslərin cəmiyyətə inteqrasiya olunması da dövlətin xüsusi nəzarətindədir. Sosioloq Rəşad Əskərov deyir ki, nəticə etibarilə son zamanlar orta ümumtəhsil və ali məktəblərdə təhsil alan əlil uşaqların sayı artır. Təhsil almaq imkanı olmayan şəxslər isə peşə ixtisası sahələrinə yönləndirilir. Həmçinin onlara çalışdığı işlərdə güzəştlər edilir. Müəyyən sahədə çalışmaqdan əlavə, əlilliyə görə onlara müəyyən qədər müavinətlər verilir. Onlar cəmiyyət tərəfindən və yaxud da ki, sosial müdafiə fondu tərəfindən onlara ayrılmış müəyyən müavinətlərdən istifadə edir və digər tərəfindən də işlədiyi, qazandığı, özünü zəhməti hesabına, əldə etdiyi gəlirlər hesabına öz durumunu, öz maddi vəziyyətini daha da yaxşılaşdırırlar. Psixoloq Vəfa Əkbər düşünür ki, fiziki məhdudiyyətli insana qüsurlu, yazıq şəxs kimi baxmaq olmaz. Bu, həmin şəxslərin özlərini cəmiyyət üçün yararsız görmələrinə səbəb ola bilər. İnsan yanımızdan keçdikdə biz ona heç bir, hətta bəzən heç fikir də vermirik kim keçdi yanımızdan. O cür insanlara da əgər köməyə ehtiyacı olmursa, sadəcə onlardan keçməyə bacarmalıyıq. Yəni onlara göstərməliyik ki, sənin fiziki əngəlli olmağın heç nəyi dəyişmir və bizim üçün başqa bir insanla fərqləndirmir. Son vaxtlar əlilliyin təyini və təkrar komissiyadan keçmədə də çətinliklər müşahidə edilir. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi problemin onlardan qaynaqlanmadığını iddia edir. Qurumun əməkdaşı Gülnar Əzizova bildirir ki, proses elektron formada vətəndaş-məmur təması olmadan aparılır. Bunun üçün vətəndaş öncə qeydiyyatda olduğu ərazi üzrə səhiyyə müəssisələrinə müraciət etməlidir. Həmin səhiyyə müəssisələrində, yəni poliklinika və yaxud da xəstəxanaların həkim məsləhət komissiyaları tərəfindən şəxsin əsas diaqnoz və ağırlaşmalarını təsdiq edən instrumental laborator diaqnostik müayinələrin nəticələri, indiyədək aldığı stasionar və ambulator müalicələr, eyni zamanda klinik proqnozlar və digər tibbi məlumat forma 88 şəklində tərtib edib, rəsmiləşdirərək elektron qaydada əlillik alt sisteminə daxil edib. Təbii ki, dövlətimiz fiziki məhdudiyyətli insanlara öz diqqət və qayğısını göstərir. Onların cəmiyyətə inteqrasiya olunması üçün müxtəlif proqramlar həyata keçirilir. Biz də bir vətəndaş olaraq onlara qarşı ayrı seçkilik etməməli, digər insanlarla onlar arasında fərq qoymamalıyıq. Unutmamalıyıq ki, əlil arabasına məhkum olmaqdan heç kim sığortalanmayıb. Qısacası, fiziki məhdudiyyətli olmaq, həyatı məhdud yaşamaq demək deyil. Məryəm Hüseyn, Rəhim Kərimov, xüsusi olaraq diqqət efir üçün.